Ülviye Namazova'nın rəngarəng səhərdə plastik əməliyyatlar etdirən xanım həmkarlarına söz atması, onları lağlağa obyektinə çevirməsi, eyni efirdə qonaq olan gənc ifaçı Pünhan Piriyevin sərt reaksiyası ilə nəticələnib. Global Net Parolaza istinadən da xəbər verir ki, Pünhan canlı efirdə sərt şəkildə Ülviyəyə bu söhbəti dayandırmasını tələb edib. Gənc ifaçı ayıbdır axı, bizə millət baxır. Sən özün güya o əməliyyatları etdirməmsən sözləri ilə xanım həmkarını susturub.